Yenə də payız gəlir. Çəmənlər saralacaq. Gül çiçəklər solacaq. Yenə də göy üzünü qara bulud alacaq. Toplaşan buludlardan düşəcək yer üzünə narın-narın yağışlar. Yenə də zillənəcək pəncərədən yollara həsrət dolu baxışlar. Payız, payız, payız. Sən ayrılıq fəslisən. Yenə də ayrılacaq neçə illik əzizlər, neçə illik tanışlar. Yenə də payız gəlir. Yarpaqlar ürəyində qəm dolu, niskil dolu qoparaq budağından. Ömürlük ayrılacaq öz xoşbəxtlik çağından. Get-gedə azalacaq quşların zümzüməsi. Köçdükcə qatar-qatar hər birinin dilində bir əlvida nəğməsi. Düşdükcə gür damlalar kimlərsə düşünəcək. Bu yağan yağış yəqin Tanrının göz yaşıdır. Kimlərsə düşünəcək. Yox, yox, Tanrım qəzəblənib, onun biz bəndələrə acı davranışıdır. Sel götürür dünyanı, hələ bir cür yozacaq yağışdakı mənanı. İldırımlar çaxacaq, ildırımın səsindən, ildırım sədasından. Hardasa məsum körpə qorxub gecə, iki əli yapışıb anasından, qoynuna qısılacaq. Yenə ana ürəyi min təlaş, min qorxuyla göksündən asılacaq. Səsləndikcə səmadan ildırım gürültüsü, qaçacaq gözlərindən anasının yoxusu, körpəsinin yoxusu. Qaralmış buludlardan həzin yağış dökəcək. Hansısa aynəbətdə saçları dağınaq qız, buxarlı nəfəsindən pəncərə şüşəsinə ürək şəkli çəkəcək. Boylanıb yol üstünə baxacaq dönə-dönə. Narın yağış yuduqca könül verdiyi kəsin yol üstdən izlərini. Həmin qız da yazacaq titrək barmaqları ilə çəkdiyi o ürəyə öz ürək sözlərini. Hardasa sevgililər durub bir çətir altda, sevgidən danışacaq ahəstə, asta-asta. Payız, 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 sən qayğılar fəslisən. Sən hardan biləsən ki, sən gələndə kimlərin qayğısı nə, dərdi nə? Hardasa bir məktəbli, fərqi yoxdur oğlan, qız. Çətirsiz, başı açıq, geydiyi ayaqqabı geyinməyə yararsız gedəcək məktəbinə. Dərsdən qayıdan zaman nəmli paltar, yaşayaq. Atası gördüyü an düşünüb öz-özünə özünü danlayacaq. Əsməyə başladıqca çöldə soyuq küləklər, dolacaq qayğılarla neçə-neçə könüllər, neçə-neçə ürəklər. Payız, payız, payız.